Salam dostlar, mən Səməd Ağayev və siz Kinobazı izləyirsiniz. Bugün rejissor Samir Qulamovun Mən Klonam filmi haqqında danışacağım. Lakin ondan öncə sizə yeni tərəfdaşımız geek.az haqqında danışmaq istəyirəm. Bu mağazada siz özünüz və dostlarınız üçün qeyri-adi hədiyələr tapa bilərsiniz. Hədiyələri həm geek.az saytından, həm də Heydər Əliyev sarayının yaxınlığında Şəmsi Bədəlbəyli 96 ünvanında yerləşən mağazadan əldə edə bilərsiniz. Nəzərinizə çatdırım ki, yanvarın sonuna dək mağazadan sifariş verən zaman KinoBuzz promo kodundan istifadə etsəniz, alacağınız mala 10% endirim əldə edəcəksiniz. Xeyirli alışverişlər! İndi isə film haqqında. Mən Klonam filmi böyük arzularla yaşayan kiçik bir teatr aktyoru Cəmalın həyat hekayəsidir. Aktyorun həyat yoldaşı onunla nəinki bir evdə yaşamaq, onu anlamaq belə istəmir. Ümumiyyətlə, onu heç kəs başa düşmür. Yalnız bir insan, üzünü belə görmədiyi əlil bir qız tənha aktyoru olduğu kimi qəbul edir və sevir. Bundan sonra nə baş verdiyini bilmək üçünsə filmi izləmək lazımdır. İndi isə film haqqında fikirlərim. Əvvəla düşünürəm ki, bu film geniş kütlə üçün darıxdırıcı və mənasız görünə bilər. Həmçinin əminəm ki, bu filmin kassa yığımları da az olacaq. Bu filmdə bəyənmədiyim əsas bir nüans var idi. Filmin rəng korreksiyasında üstünlük təşkil edən və qəhvəyi və ya narıncı rəng arasında bir rəngə bənzəyən rəngi bəyənmədim. Amma bilmirəm, bəlkə də filmin yaradıcıları bu cür rənglə hər hansısa bir fikir yaratmaq və yaxud da hansısa mesaj vermək istəyiblər. Film ilk dəqiqələrindən insanın hisslərinə toxuna bilir. Fikrimcə buna səbəb gözəl musiqi və aktyor oyunudur. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, bu filmin musiqi müşahidəti gözəl idi. Filmin çəkiliş məkanları və məkanlarda istifadə olunan əşyaları da bəyəndim. Qəribə səslənə bilər, amma filmdə ən çox bəyəndiyim iki səhnəni xüsusi qeyd etmək istəyirəm. Birincisi təxmini 2-3 saniyə çəkir. Burada kadrda xəstəxanada yatan Nara əlini Cəmala uzadır. O isə Naranın əlini geri qaytarır. Bu kadrda mənə görə nəsə bir kimya, bir qığılcım var idi. İkincisi isə Şəhriyar Əbilovun əlil qızla rəqs səhnəsi idi. Səhnələrin birində qızın pomadasının eybəzər formada olması da xoşuma gəldi. Köhnə üslubda olan evlər və telefonlar filmin səhnələrini daha da maraqlı edirdi. Filmdə hamıdan çox Aynur Əbilovanın rolunu bəyəndim. Çünki bu xanım obrazın nə qədər bədbəxt olduğunu mənə hiss elətdirə bildi. Amma tam səmimi deyim ki, filmin bütün aktyor heyəti gözəl oynamışdı. Yəni, heç birində sünnilik hiss olunmurdu. Hamı öz obrazını dolğun canlandırırdı. Şəhriyar Əbilov da gözəl oynamışdı. Amma mənim fikrimə görə, Şəhriyar bu obraza maksimum yox, 70-80% girə bilmişdi. Məncə Şəhriyar bundan qat-qat artığına qadirdi. Film bəzi yerlərində mənə utopik görünsə də, onu sona qədər izlədim. Filmin sonlarında baş verənlər isə adama bıçaq kimi sancılır. Ümumilikdə düşünürəm ki, Mən Klonam filmi tamaşaçı üçün ağır bir film idi. Və mən bu filmi 10 ulduzdan 8 ulduza layiq görürəm. Sonda sizinlə bir məlumat paylaşacağım. Lənkəran şəhərində yaşayan gənc dostlarımız yeni bir bədii serialın çəkilişi ərəfəsindədirlər. Bu serial Lənkəranın məhəllələrində baş verən hadisələrdən, çətinliklərdən, ənənələrdən və gənclərin keçdiyi yollardan bəhs edən bədii serial olacaq. Bu sosial proyekt maarifləndirici məqsəd daşımaqla izləyicilərdə müsbət davranışa rəğbət aşılayacaq. Tamaşaçıları pis vərdişlərdən uzaq durmağa çağıracaq. Bildiyiniz kimi, hər hansısa bir filmin və ya serialın istehsalı iri miqyaslı bir zəhmət tələb edir. Bütün maddi və texniki çatışmazlıqlara baxmayaraq, yeni serialın yaradıcı komandasında böyük həvəs və əzm hökm sürür. Xüsusilə qeyd etmək istəyirəm ki, dəstək ola biləcək hər bir kəsin təşriflərini serial istehsalçıları dəyərləndirməyə hazırdılar. Serialın çəkiliş heyəti ilə əlaqə saxlamaq üçün keçidləri videonun altında qeyd edəcəm. Gəlin gənclərimizə dəstək olaq. Dostlar, qeyd edim ki, filmlər haqqında səsləndirdiyim fikirlər mənim şəxsi fikirlərimdir. Tövsiyə edirəm ki, siz də kinoteatra gedib filmi izləyəsiniz və film haqqında öz fikirlərinizi bu videonun rəylər bölməsində qeyd edəsiniz. Siz Kinobazın paylaşımlarını Instagram və Facebookdan da izləyə bilərsiniz. Hər iki səhifəyə keçidi videonun altında qeyd edəcəm. YouTube kanalıma işlədiyim videolardan birbaşa xəbərdar olmaq istəyirsinizsə, kanalıma abunə olun və orada bildiriş düyməsini klik edin ki, kanala video işlənən kimi sizə bildiriş gəlsin. Bugünlük isə bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.